Azərbaycan ordusunun vətən müharibəsində şəhid olan hərbi qulluqçusu İbrahimov Təbriz İsmailoğlu 2-ci Fəxri Xiyabanda dəfn edilib. Dəfn mərasimində Səlyan rayon icra hakimiyyəti və Müdafiə Nazirliyinin rəsmiləri, şəhidin doğmaları, hərbçilər, ictimaiyyət nümayəndələri iştirak ediblər. Gedəndə axır sözü bu oldu ki, vətən uğrunda şəhidlər verilməlidir, torpaq uğrunda. Onu qov biri də elə mən olum. Arzusu buydu, şəhid olmaq, vətəni yəni qorumaq, vətən uğrunda həlak olmaq. Arzusuna da qovuşdu. Buna görə də mən təsəlli tapıram ki, o öz arzusuna qovuşub. Onun atası 2 il bundan qabaq rəhmətə gedibdi. Və onun gələcəyi də o bütün hamısını o arzulayırdı ki, həyata keçirdəcəm onun eləmədiklərini. 29 yaşı vardı, o həyata hələ qurmamışdı. Bütün şəhidlər Allah rəhmət eləsin. O cümlədən buna da Allah rəhmət eləsin. Dedi ki, şəhid olacağımıza mənlə fəxr eləyin. Şəhidlik mənim üçün şərəfdir, dedi. Fəxr eləyəcəksən ki, mənim kimi şəhid qardaşım var. Şəhid bacısı olmaqla qürur duyacaqsın. Canlı torpaq yolunda qurban verməyi arzuluyordu. Arzusuna da çatdı. Təbriz İbrahimov 1992-ci ilin oktyabrın 8-də Salyan rayonunun Çadırlı kəndində anadan olub. O, 2020-ci ilin sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın işğalı altında olan ərazilərin azad edilməsi uğrunda gedən döyüşlərə qatılıb. Təbriz İbrahimov sonuncu dəfə ötən ilin sentyabrın 28-də ailəsi ilə əlaqə saxlayıb, Murov dağına azad olunması uğrunda gedən döyüşlərdə itkin düşüb.